Qədə xəyat ərkətinə qolan analistlər navcı əcizir eçilu beyin jroşlu peyxoştin. Jibistu çar birindarinli taqa cüdidi və avah yedibun hətən ha beyin kəsan jiyana xoşidestan. Pişti saatə nivrodə əncama həvdətinin parlamentərin HDP-in bu vəziri Karin Hündürrə qirində adə rəqandın ki, de ambulans bəçin birindaran bəbənə xoşxanı. Ligələf sosatda inşil üçün ambulansan avah yaku birindar dedəbun jelatan qan və hatto baran qirin. Parlamenter EDP Şırnağı Faysal Sarı Yıldız bir riyab medya civaki diyar kirkü tevi söz hatta inşi düşün ambulansan hezin devlet yafa yaku birindar dedene toparandı ki urakant kü ji birindaran texosnin kü teslim bebin. Sarı Yıldız da zanin küdüna birindaran da xwendekar insanin geyi zaruk, jün, sivil hene u gotku kesin bir çek tünene dübe bodrum edeyi. Sarı Yıldız diyar kırkı çapı məni ali qırbın üçəyin tərəv halt edə sivilin birindar beyin qatil kırın uqot ki çapı məni ahavuz həfkari qatli amiyyə.